Nazirlər Kabineti müvafiq qərarına əsasən xaricdən ölkəyə gətirilən hər bir mobil telefon IMEI kodu dövlət qeydiyyatına alınmalıdır. IMEI kodu qeydiyyata alınmayan mobil telefonların şəbəkəyə girişi müəyyən müddət sonra məhdudlaşdırılır. Bəs ölkəmizdə qeydiyyata alınan telefonlarla xaricə getdikdə bu məsələ necə tənzimlənir? Azintelekomun mobil cihazların qeydiyyatı şöbəsinin rəhbəri İlkin Əhmədli bildirdi ki, mobil telefonların IMEI kodlarının qeydiyyat sistemi fərqli ölkələrdə həmin ölkələrin qanunvericiliyi ilə tənzimlənir. Ölkəyə daxil olan IMEI kod şəbəkədə göründüyü zaman dərhal ona SMS gedir və 30 gün qeydiyyat üçün müddət verilir. Həmin 30 gün müddətində də hətta müddət yaxınlaşdıqca xəbərdar edici SMS-lər gedir ki, qeydiyyat müddəti başa çatdıqdan sonra artıq IMEI koda məhdudiyyət tətbiq edilir. Əgər mobil cihazın IMEI kodu bizim ölkədə qeydiyyatdan keçmişsə, mobil cihaz ölkədən çıxarılan zaman və təkrar geri qayıdan zaman təkrar qeydiyyat tələb olunmur. Qeydiyyat yalnız bir dəfə aparılır. İlkin Əhmədli həmçin diqqətə çatdırdı ki, ölkəmizdə qeydiyyat alınan mobil telefon ölkə xaricində 30 gündən artıq qalarsa və qeydiyyat aparılmazsa, həmin ölkədə mobil şəbəkəyə girişi avtomatik olaraq məhdudlaşdırılacaq. Qeyd edilir ki, IMEI kodu bizim ölkədə qeydiyyatdan keçən mobil telefon xaricdə yenidən qeydiyyatdan keçsə də, geri qayıdan zaman ölkəmizdə təkrar qeydiyyat alınmasına ehtiyac yoxdur.